müəllim, 7 rəqəmi deyirlər müqəddəsdir. Bu barədə nə deyə bilərsiniz? Bilirsiniz, müqəddəs biraz çox belə yüksək çıxır o söz. 7 rəqəmi haqqında nə deyə bilərəm sizə? Dünyada, bəşəriyyətdə numerologiya deyilən anlamının bir neçə növü var. Müxtəlif hesablama növləri var da. Məsələn, İslam dinində əbcət hesablaması var, Feng Shui var, Pifagorca, müxtəlif hesablama növləri var. 7 yeganə rəqəmdir ki, hər bir numerologiyada eyni məna daşıyır. 7-nin fərqi bütün rəqəmlərdən mənası budur. Mənası nədir onun? Uğur. Uğur. Bizim də desək, ruzu, udaça, laki, yəni belə. Yəni 7 rəqəmi yeganə rəqəmdir ki, bütün fərqli numerologiyada eyni şeyəcək. Ona biz müqəddəs yox, ona biz istiqamətləndirici bir rəqəm deyirik. 7 rəqəmdən. Ona qalsa 7-dən yuxarı 8-dən 9 var. Belə baxaq. Onlar da həm... O daha güclü rəqəmlərdir. Tək rəqəmlərin üçün ümumiyyətcə ən güclüsü 9-dur. 9 Allahın rəqəmidir. Çünki 9 insan həyat yolu deməkdir. Ondan güclü bir rəqəm yoxdur. Tək rəqəmlərdən gedir də söhbət. Çünki bazı numerologiya hesablaması 9 dənə tək rəqəmin üzərində qurulub. Yəni 7-dən yuxarı 8 və 9 var. Ona görə 7 ruzu, bərəkət, istiqamət verici bir rəqəmdir. Amma müqəddəs mən o söz deyə bilmərəm.